Macron Fransanın başına bəladır. Fransa çox təhlükəli bir dövr yaşayır. Yeniyavaz.com Türkiyə mətbuatına istinadən xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Ayasofya'da cümə namazından çıxarkən jurnalistlərə deyib. O, həmçinin müsahibəsində Minsk qrupunda Fransanın vasitəçilik missiyasının qalmadığını vurğulayıb. Macron Fransanın başına bəladır. Fransa çox təhlükəli bir dövr yaşayır. İstərdim ki, bir an əvvəl Fransa Macron bəlasından qurtulsun. Əks təqdirdə sarı jiletlilərdən qurtula bilməyəcək. Sarı jiletlilər daha sonra qırmızı jiletlilərə çevrilə bilər. Belə bir bəla ilə qarşı-qarşıyadılar. Dəyərli qardaşım İlham Əliyev fransızlara belə bir tövsiyə verib. Erməniləri bu qədər sevirlərsə Marseli ermənilərə versinlər. Eyni tövsiyəni mən də verirəm. Qarabağ azərbaycanlı qardaşlarımızın torpaqlarıdır. 28 ildir buralar işğal altındadır. ABŞ da, Rusiya da bunu qəbul edir. Fransa da bunu qəbul edirdi deyə Erdoğan vurğulayıb.